İctimai televiziyada çalışan aparıcı Saleh Bağırov. Bəli. O Mətanət İsgəndərlinin gəlini, keçmiş gəlini Cananaya yazdığı şərh ilə gündəmə gəlib. Təbii ki, Canana xanım artıq hazırlaşır ki, onu məhkəməyə versin. Mən Canana xanıma dedim ki, sənin əlin yanındayam. 5 əllə, 10 əllə. Bir kişinin qadını belə təhqir etməyə ixtiyarı yoxdur. Cananaya hörmət qoymaya bilərsiniz, amma axı o Mətanət İsgəndərlinin gəlinidir. Mətanət İsgəndərlinin bu dünyada ən çox sevdiyi övladları və nəvələridir. Canana xanım Mətanət İsgəndərliyə nəvə verib və nəvələrin anasıdır. Canana xanım yazıb ki, Mətanət İsgəndərlinin doğum günü olub, ora gedib, onu təbrik edib və fotolar paylaşıb ki, qaynanamla. Həm video paylaşır, həm foto qaynanamla. O görüntüləri siz də görmüsünüz də. Canana xanım maraqlı bəzənmişdi. Saleh Bağırov aparıcı. Görün Azərbaycan xanımına nə yazıb? Ona görə deyirəm, Canana xanım sizin yanınızdayam. Sona qədər gedin. Bəzi kişilərə yerini göstərmək lazımdır. Çünki çox çaşırlar. Nə yazıb Saleh Bağırov? Həmin görüntüyə Saleh Bağırov bu qadının şərəfsiz, şəxsiyyətsiz olması böyük dərddir. Saleh Bağırov, siz hardan bilirsiniz o şərəfsizdir? Şəxsiyyətsizdir. Bir qadının itirəcəyi heç nəyinin olmaması bir bəladır. O heç nə itirmir. 3 evladı var, müğənnidir, normal çalışır. Nə itirib ki? Ailə dağıdılıb, o qədər insanlar var ailəsindən ayrılıb. Bunun kimi mənliyini ayaqlar altına atan kəs ancaq belə davranış göstərə bilər. Belə alçaq xislətli olanlardan uzaq kəsmək və şiddətlə qınamaq lazımdır ki, bu küçə adamı öz küçə davranışları ilə görünməsini heç yerdə və yerini bilsin. Saleh Bağırov, siz hardan bilirsiniz Canana küçə qadınıdır da, üzr istəyirəm, küçə davranışlıdır. Küçə adamıdır. Bax, burada siz belə yazmışsınız da. Mən demirəm ha, sizin yazdıqlarınızı mən oxuyuram. Siz hardan bilirsiniz ki, o küçədə necə davranır? Siz hardan bilirsiniz ki, o küçə adamıdır? Bunun üçün bilirsən, nə edirlər adamı bu sözlərə görə? Mən Canananın yerinə olsaydım, mənə belə yazsaydınız. Adamı bilirsən də bu dilin nə edirlər? Bu dil bir də baxırsan ki, adamın boynunun arxasından danışır. Siz 3 uşaq anasını niyə belə təhqir edirsiniz? Siz özünüzü nə hesab etmisiniz? Nə aparıcısınız da? Sizi kimi Azərbaycanda o qədər aparıcılar var ki, heç kim onları tanımır. Heç kim. Azından insanın daxilində bir, bilmirəm, bir qadına, Azərbaycan qadına fərqi yoxdur. Dünyada yaşayan hər bir qadına hörmət olmalıdır, hörmət etmək lazımdır. Siz bu ifadələrlə nə demək istəyirsiniz? Və olduqca təhlükəli bir əxlaqdan bir xəbər nümunədir qızlara. Tam haqlısınız hər kəlmənizdə, sözlərinizdə. Yəni belə də razıyam sözlərini yazıb. Əlbəttə deyir ki, Canana artıq polisə şikayət etdiyini deyib. Canana xanım, mən sizin yanınızdayam. Belə kişilərə yerini göstərmək lazımdır ki, çünki bəzən kişilər çox çaşır. Çaşanda da sizi kimi xanımlar, mənim kimi xanımlar onları aşdırmalıyıq. Mən sizin yanınızdayam. Sona qədər gedin. Bax, burada bir ifadə işlədirik. Küçə davranışları ilə, küçə adamı. Bu söz çox ağır bir sözdür. Çox ağır sözdür. Mən sizin yanınızdayam, Canana xanım.